Gəlirəm. Xəbər verin o dağlara. Qarşılasın, mən gəlirəm. Tez çəkilsin zirvəsindən. Qara bulud, sən gəlirəm. Vətən dərdi sinə dağım. Viran oldu bağca bağım. Əldən gedib cavan çağım. Saça düşübdən gəlirəm. Qərib eldə təhlənmişəm. Milli ruha köhlənmişəm. Vallah elə yüklənmişəm. Qəm kədərlə tən gəlirəm. Şahmıradam, ah amanam. Ölməmişəm, yarım canam. Nə atam var, nə də anam. Elə sanman, şən gəlirəm. Ay elə sanman, şən gəlirəm.